Nə yaraşıqsızam, nə yaraşıqlıyam? Bəli. Xeyr. Özümə görə bəli. Xeyr. O qədər də yox. Belə də. Necə bilir? Ya hə. Ha. Nə bilim, on qırağdan bilərlər. Bəli. Mən özümə demərəm heç vaxt. Kim qırağdan baxandısın? Bəlkə də gözəl. Özümə görə hə. Yox, xeyr. Yəni, belə də insanların içində bilirəm də, belə, yəni, çoxun içində nə?